uşaqları arzusu deyində. Uşaqlar yenə udur. Allah cəmizə marca bu toyla qismət eləsin. Cəmizə marcın içində qanadın gəlsin. Həmişə bolluq eləsin. Hamı nəvəsinin çoğun görsün. Allah mənim də nəvəmi minir. Yaşasın, mənlə də deyil. Öy, toyun görəşin. Xanımız bir. Uşaqlar. Allah bu toy mübarək eləsin. İkinci Mir Cəfəri, mən bu sözü bayaq da dedim. İkinci Mir Cəfəri birinci Mir Cəfərdən daha uca, daha yaşlı, daha ağıllı. Ağıllı. Bundan yox. Başqa müzayimi qarşı. Daha geniş ürəkli. Korkusun. Xalqa kömək eləyən. Xalqın qaydına qalan bir adam eləsin. Buyur. Allah toy mübarək. Başa çıxarsın. O uşağı min eləsin. Əbəl Fəzl olmaz, səni də saxlasın. Sağ ol. Adətə. İkinci nəsil. Yaxınlaş təşəkkür, kim ödəmək? Kimin nə sözü var buyursun? Allah bu toy mübarək eləsin. Allah bu əmi uşağı mənə çox görməsin İmam-ı Zaman xatirinə. Allah mübarək eləsin. Bu ailə, bu ailədə qarşılıqlı hörmət olsun, bir-birinə qarşılıqlı hörmətləri olsun və bu ailənin özlüyü daha möhkəm olsun. Uzun müddətli inşallah bunlar bir-birinə qarşılıqlı hörmət olmaq şərti ilə uzun müddətli ömürlərin sonuna qədər bir-birinə qarşılıqlı hörmət eləsinlər və mehriban olsunlar. Sağ olun. Allah sala. Allah korusun. Bu kendi sensiz eləmə. Allah mübarək eləsin. Allah sizə ömür başı. Əsl mədəniyyət. Özü olsun, gəlin gətirin. Əsl mədəniyyət. Sağ olun. Əsl gözümdə. Gözümdə gəlib çatdım. Allah inşallah. Sən burada video yoxsun. Günaydın olsun da. Hər işlərdə görüşürüz. Allah amin. Allah mübarək eləsin. Günaydın olsun şirin də. Doktor abi, verin de bu şartı yakışıklı olur. O peri aşağıda gözler durmuyor. Bunlar, Fadet Bey, ben size dedim ki, birinci programa verirsek verecek. Falan bunlar şirket edilen programı, sağ olsun şirket olurlar. Şimdi, sağ çekil sabı olacak. Tamam. Konuşsun da sözlü diye. Sözlü diyeyim herhalde. Bu neyle bir şey? Sonra diyecekler ki bir şey söndürün. Ne ne? Yavaş yavaş falan olsa yırıştırarlar. Yavaş. Şöyle yemişim. Yemişim. Şöyle çok da yemişim. Ne ne var ki yemişim. Çok var. Buyurun. Ya mersinde burada demiyorlar. He? Süper arkasında demiyorlar. Faya demişim. Ha yok. Ben biraz... Bir daha da bunu da vereceğim ha. Sonra da vereceğim ha. Yok yok. Ben sağlık tuşuna düşmesin. Ben sağlık tuşuna düşmesin. Bu günleri biz hanımız bu evin necə deyirlər, bunlar evə yaxın adamlar, qəlbi, ürəyi, bu qardaşlar yaxın adamlar, kiçik məclisə dəvət olunurlar. Hamı səmimi qəlblə, ürəklə məclisə gəliblər və bu günü təbrik edirlər. Və hamımız arzu edirik ki, gün o gün olsun inşallah, Allah ömür versin, hələ yaşlısı mənim bunların içərisindən, bəlkə 68 yaşında bir dənə 200-dür, zəhər 200-dür məndə yaşlı olur. Kim bir ömür versin ki, onunla böyük məclisində də, əsas o böyük toyunda daha doğrusu, hamlığa iştirak eləyək, onu o gün də təbrik eləyək, Allah o günü qismət eləsin bütün bu ailəyə. Bu ailə, qardaş olayım, gözəl bir zəhmət keş ailədir. Mircəfər öz əməyi ilə, öz zəhməti ilə rayonun, kəndin, aburlu, kismətli, ağıllı adamların yanında hörmət sahibi olur. Allah onun qəlbinə görə də onun o zürriyyətləri o yüksək səviyyədə
öz ağılları ilə, öz necə deyirlər, o Allahın olaraq köməyi ilə öz yerlərini tutub. Və hamımız sevindirir ki, bu məsid gəlində düzdük məsidir. Mən qabaq da gəlmişəm bir dəfə, bu yoldaş bilir, çox böyük hörmətlə. O hər adamın işi deyil. Allah bu uşaqların canını sağ eləsin. Bax, oturub biri burada. Allah canını sağ eləsin. Uzun ömürlü olsun. El üçün, kənd üçün bir işi görən hər bir adam ürəkdir. Allah özü onu yaradır. Allah özü o ürəyin yeri olaraq. Allah onları salamat eləsin. Gün o gün olsun, həmişə bu evə şadlıq üçün gələr. Kişi olanda da mübarək olsun. Allah onu salamat eləsin. Allah özü yaq eləsin. Mən anıl olsun bir Allah. O qədər qəlbən sevdir, ama ben de sözüm. Sən birincə də söyləyin. O qədər sevdir, ilahi. Bir adamlarımız var, şuralar. Elimizin, kendimizin çok yakındır. Sağ olun, çok sağ olun. Özür dilerim, çok yakışı deyiriz. Günler bizim sevincimizin həddi-hüdudu yoktur. Ben de həd yoldaşım, həd kardeşimin oğlu kiçik toyunda iştirak edilir. Bizim deyim ki, hayatta adamın çok yoldaşları olur. Əsker yoldaşı, institut yoldaşı, orta məktəb yoldaşı. Ama tane ilə getirib ki, adım bir səhər Hazır bir əkvərlə mən bu illəri Məkkədə, Mədinədə tanış olub, həd səbəbində tanış olmuşum, hacı yoldaşları. Və bu iki qardaşı mən demək orada tanımışam və orada qiyabi olaraq hacı bir əkvərlə haqqında da çox eşitmişəm, onu da demək elə tanımışam. Allah çox şükür günlərdə əyəli sürətdə onu görürəm. Bəli, həyatda xeyirxah məclislər, yaxşı məclislər çoxdur. Peyğəmbər sallallahu əleyhi və səlləm beşini xüsusilə məsləhət görür. Onların biri uşaq anadan olanda, uşağı xüsusilə edəndə, yəni bir gün hansı adım bir səfər onun tədbiri həyata keçirir. Oğlu evləndirəndə, yəni böyük toy eləyəndə, təzə evə köçəndə bir də həd səfərinə qayıdanda. Bu mərasimlərin demək, dördü Hacı Mir Səfərə qismət olur. Arzu eləyək, beşincisi də, yəni onun böyük toyunu da biz görək, o böyük toyunda da iştirak eləyək. Və tanıdığım bu üç qardaşa mən böyük rəfəqətlər arzu edirəm. Onlar da qeyta işlərinə görə doğrudan çox sevindim mən. O böyük bir məscidin tikintisi. Təkdə bu Perin Belisi yox, bütün yardımı üçün böyük bir bu abidədir, böyük bir yazgarındır. Bu işdə Allah onlara yar olsun, Allah əvəzini versin, daha böyük xeyirxa işlər gözləyir. Sağ olsun. Sağ olun. Allah bağışlasın. Bir ev sahibi kimi sevinirəm. Çox mübarək. Çox mübarək. Hamımızın evinə belə şadlıqlara yığılmışam. Mən sevinirəm ki, bu Hacı Mir Səfərin, nə deyirlər, doğrunun sünnət toyu. Mən həqiqətən sünnət toyu böyük toydan güclü insanıyam. Həmişə də sünnət toylarına çalışıram gedim, çünki böyük toy. Böyük toylarına getməsəm də olar. Nəsə, demək istəyirəm ki, böyük toyunda inşallah iştirak edirəm. Siz oradayız, sizlə bir stolda yoxdur, böyük toyunda. Və siz orada iştirak edirsiniz. Çox sağ olun. Sağ olun, xoş gəlmişsiniz. Çox sağ olun. Allah xoş gəlmişsiniz. Mən də Hacının bugünkü sevincinə hamımız şərikir. Yoldaşlar da əziyyət çəkiblər, onları gəlirlər, çox xoş gəlirlər. Arzu edirik ki, Hacının qəlbində nə arzuları varsa, bu arzında şərik olduq, o arzuları da həyata keçirsin, biz onun şənliklərində iştirak edirik. Allah mübarək etsin, sizin deyimlərə şadlıqlara inşallah. Qarşıdığımız özümüzü təqdim eləmədik, baxanlar bilməyəcək. Əvvəl danışan, məndən əvvəl danışan, Əkbər Əfəcə, rayonun ağsaqqallarının biri, dedim. Mən də Hacı Təvəkküləm, yəni kimi yardım edəm. Allah bizə də qismət gəlsin, biz də gedirik həyatı. İnşallah. Çəkinlər, sakin qalın, baxın. Həmin olma haqqıma nə demək istəyirsin? Bir tura baxın, sözüm varsa dedin. Thank you.
kişi İhtimai Mədlisindən yığışmışıq. Siz xoş gəlmişsiniz. Bu bizim böyük arzumuz idi məclisdə oturaq. Mən bugün çox xoşbəxtəm ki, həm belə bir toy görürük, həm də mənim yaxın ürəyimə istədiyim yoldaşlar, qardaşlar bu məclisdədir. Çox sağ olun. Adım göz qabağındadır. Fəcət müəllim, Təvəkkül müəllim, Mirba. İlham müəllim. Thank you.
Thank you.